Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videolarımızın daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dünən gecədən bəri bir xəbər bütün ölkə gündəmini zəbt edib. Tovuz rayon sakini 10 yaşlı Nərmin Quliyevanın yandırılaraq vəhşicəsinə qətlə yetirilməsi. Bugün Daxili İşlər Nazirliyinin, Baş Prokurorluğun, Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzinin və Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Elmi Təcrübə və Tədris Birliyinin əməkdaşları hadisə yerinə baxış keçiriblər. Hadisə yeri müayinə edilib və iş üçün zəruri olan bütün maddi sübutlar götürülüb. Azyaşlının meydə ərazidən götürülərək ekspertizaya göndərilib. Ehtimal olunur ki, qızcığaz yandırılmamışdan öncə təcavüzə uğrayıb. Tovuz rayonunun Dondarquşçu kəndində 21 noyabr tarixində itkin düşmüş 10 yaşlı Nərmin Şərif qızı Quliyeva ilə bağlı yeni detallar məlum olub. Qaynar info xəbər verir ki, bazar ertəsi axşama qızın cansız bədəni düz onun evinin yanında tapılıb. Hüquq mühafizə orqanlarından bildiriblər ki, cinayətkarlar 10 yaşlı qızı yandırıblar. Alovu qonşular görüb, dərhal yanğını söndürüblər və qonşular öldürülmüş Nərmini tanıyıblar. Bu haqda onun valideynlərinə və polisə məlumat veriblər. Hələlik qətlə bağlı heç kim saxlanılmayıb, ilkin olaraq qızın öldürülməsi ilə bağlı bəzi qohumlardan şübhələniblər. Qızın meydinin qalıqları tibbi ekspertiz edilməsi üçün xəstəxanaya göndərilib. İlkin versiyaya görə qatil qurbanı alçaldıb. Bugün Gəncə olaylarında təqsirli bilinənlərin və icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə təqsirləndirilən Yunis Səfərovun məhkəmə prosesi keçirilib. Yunis Səfərov dövlət tərəfindən ona təyin edilmiş vəkildən imtina edib. Bugün Sabunçu rayon məhkəməsinin inzibati binasında Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşından qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov da daxil olmaqla 12 dəstə üzvünün cinayət işi üzrə hazırlıq iclası keçirilib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Məhəmməd Bağırov sədrlik etdiyi prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Bundan sonra təqsirləndirilən şəxslərin vəkilləri vəsaitlə çıxış edərək işdə kobud qanun pozuntuları olduğu üçün cinayət işinin ibtidai istintaqa qaytarılmasına, maddi sübutlara baxış keçirilməsini və bəzi təqsirləndirilən şəxslər barəsində həbs qətimkan tədbirinin dəyişdirilməsi ilə bağlı vəsaitlər veriblər. Hakimlər vəsaitlərə münasibət bildirmək üçün məhkəmənin hazırlıq iclasını yanvarın 8-inə qədər təxirə salıblar. Bugün məhkəmənin hazırlıq iclası keçirildi. Xeyli sayda vəsaitlər təqdim olundu. Ən böyük pozuntulardan biri, yəni hesab edir ki, pozuntudur bu. Təqsirləndirilən şəxslər əl qandalı ilə vəkilimizə salında şüşə kabinənin arxasında əyləşmişdilər. Və bununla bağlı vəsaitlər verdi. Məhkəmə təbii ki, anında reaksiya vermədi buna və bunun inşallah qanuni qiymət verəcəyini bildirdi. Qaldanlı gətirirlər o cürə uşaqları, vəsadətləri qəbul eləmirlər. Uşağım rus dillidir, tərcüməçi gəldi, heç bir dənə şeyi də icazə vermədilər tərcümə eləsin. Teatrlar başlayıb, ucə teatra keçiblər. Mən çox narazıyam. İsti, nəfəsimiz kəsilib orada, uşaqların nəfəsi orada, zal balaca. Hər şeydən narazıyıq, hər şeydən. Tanışlıq məhkəməsi idi. Verdiyimiz vəsadətlər heç biri qəbul olunmayıb, yəni bundan qabaqda. Cəfər də bu ayın 7-sində keçirilən bugünkü məhkəməyə görə əslində Cəfər ayın 5-i istintaq müddəti bitirdi. Yəni 5-i artıq o buraxılmalı idi, amma hal-hazırda yəni gördüyünüz kimi məhkəmədədir və hamısı da bütün məhbuslar da əlləri qandallı idilər. Onda əlavə edək ki, Yunis Səfərov dövlət tərəfindən ona təyin edilmiş vəkildən imtina edib, o hüquqlarının qorunmasını vəkil Elçin Sadıqova həval edib. 2018-ci ildə Mingəçevir İstilik elektrik stansiyasına baş vermiş yanğından sonra Azərşıq Açıq Səhmdar Cəmiyyətinin sədr postu boş qalmışdı. Bugün prezidentin sərəncəmi ilə Azərşıqa yeni prezident təyin edilib. Prezident İlham Əliyev Vüqar Əhmədovun Azərşıq Açıq Səhmdar Cəmiyyəti sədrinin müavini vəzifəsindən azad edilməsi haqda sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Vüqar Cəbrayloğlu Əhmədov Azərşıq Açıq Səhmdar Cəmiyyətinin sədri təyin edilib.
Sərəncamdan sonra Prezident Vüqar Əhmədovla görüşüb. Görüş vaxtı Prezident Mingəçevir istilik elektrik stansiyasında baş verən qəzaya toxunub. Prezident bildirib ki, qəzadan sonra aparılan təhlil işləri göstərib ki, bu sırf səhlənkarlıq, məsuliyyətsizlik nəticəsində baş vermiş qəza idi. Stat, mənə şəkillərlə, sübutlarla böyük məruz edildi. Bizim Mingəçevir silik elektrik stansiyası necə bərbad gündəymiş. Adam o şəkillərə baxanda dəhşətə gəlirdi. Bu qədər səhlənkarlıq, bu qədər məsuliyyətsizlik olarmı? Ona görə Azər Enerjinin rəhbərliyi tamamilə dəyişdirildi. Statın sonu. Mən sizi Azər Işıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin edirəm və əmin olduğumu bildirmək istəyirəm ki, siz bu vəzifəyə məsuliyyətlə yanaşacaqsınız. Bu çox məsuliyyətli vəzifədir və enerji təminatı hər bir ölkənin strateji sahəsidir. Xatırladaq ki, Azər Işıq Açıq Səhmdar Cəmiyyətinin sədr postu 2018-ci ildən boş idi. 2018-ci ildə Mingəçevir silik elektrik stansiyasında baş vermiş yanğın əslində bizə çox pərdələr açmağa imkan verdi bu cəhətdən. Hətta etibar Pirverdiyeva təşəkkür də düşür. İllərdir enerji təhlükəsizliyinə ayrılan pulların əslində havaya sovrulması, daha doğru desək, kimlərisə cibinə sovrulması gün kimi ortaya çıxdı. Və ən əsası da demək olar ki, ölkə xəstəxanalarının heç birində generatorların olmaması və yaxud da işlək vəziyyətdə olmaması ortaya çıxdı. Hər nə qədər müşavirədə Səhiyyə Naziri Oqtay Şirəliyev bunu inkar etsə də, Prezident belə bu faktı təsdiq etdi və Naziri yalan danışmaqda ittiham etdi. İndi Səhiyyə Naziri mərzu edir ki, bütün xəstəxanalarda generatorlar işləyib, əyləşin. Məndə olan məlumata görə bu həqiqətə uyğun deyil. Bəzi xəstəxanalarda generatorlar işləmir. Ya olmuyub, ya qoşulmuyub, ya da ki, işlək vəziyyətdə olmuyub. ABŞ hava qüvvələri tərəfindən endirilən hava zərbələri nəticəsində öldürülmüş İranın güc korpusunun komandanı general Qasim Süleymaninin dəfn mərasimində böyük izdiham olub. İzdiham o qədər böyük olub ki, hətta ölənlər və yaralananlar var. İranın cənub-şərqində yerləşən Kirman vilayətində keçirilən İranlı generalın dəfn mərasimində bir qrup insan həlak olub. Bunu İranın təcili yardım təşkilatının sədri Pir Hüseyn Külüvəb deyib. Külüvənin sözlərinə görə izdiham nəticəsində yaralananlar təcili yardım maşınları ilə müalicə mərkəzlərinə çatdırılıblar. Pir Hüseyn Külüvən də əlavə edib ki, hadisənin baş vermə səbəbləri araşdırılır. Onun sözlərinə görə izdiham nəticəsində 40 nəfər həlak olub, 213 nəfər isə yaralanıb. Son olaylar ABŞ və İran arasında gərginliyi daha da artırıb. Ölkələr bir-birlərini təhdid etməkdə davam edirlər. Bugün isə İran parlamenti ABŞ-la bağlı maraqlı qərar qəbul edib. İran ABŞ-ın bütün komandanlarını və Pentagonun bütün səlahiyyətli şəxslərini terrorçu elan edib. Qərar əsasən, bütün Pentagon personalı, əlaqəli idarə və təşkilatlar, həmçinin general Qasim Süleymanının qətlinin təşkilatçıları və icraçıları İranda terrorçu elan edilib. İran parlamenti bugün növbəti dəfə toplanıb və Pentagon terrorçu qruplaşma kimi elan olub. Yeni qərar əsasən terrorçular siyasına Pentagonun bütün üzvləri, onunla bağlı olan qurumlar, eləcə də general Qasim Süleymaninin ölümü ilə əlaqəli olan rəhbər şəxslər də daxil edilib. Qanun layihəsini 228 deputat dəstəkləyib, səs vermədə ümumiyyətlə 238 nəfər iştirak edib. Vəziyyətin gərginliyi səbəbindən ABŞ-ın Azərbaycandakı səfirliyi də ölkəmizdə olan vətəndaşlarına xəbərdarlıq edib. Səfirlik işçilərinə və turistlərə şəxsi təhlükəsizlik tədbirlərini gücləndirməyə tapşırıb. ABŞ-ın Azərbaycandakı səfirliyi Amerika vətəndaşlarını ehtiyat tədbirləri görməyə çağırıb. Bu barədə səfirliyin rəsmi saytında yazılıb. Saytda yazılıb ki, yaxın şərqdə gərginlik artır. Bu, xaricdəki ABŞ vətəndaşları üçün təhlükə yarada bilər. Bu səbəbdən səfirliyin personalı səfərləri minimuma endirmək barədə göstəriş alıb. Əsasən, Amerikalılara öz ətrafına diqqət yetirmək, turistlərin toplandığı yerlərdə sayıq olmaq, şəxsi təhlükə
təhlükəsizlik tədbirlərini gücləndirmək, sənədləri əl çatan yerlərdə saxlamaq tövsiyə edilib. Fövqəladə vəziyyətdə ABŞ səfirliyinin və ABŞ Dövlət Departamentinin telefonlarına zəng etmək tövsiyə olunub. Azərbaycanda keçiriləcək növbədən kənar parlament seçkilərini müşahidə edəcək ATƏT-in Demokratik Təhsilatlar və İnsan Hüquqları Bürosunun seçkiləri müşahidə missiyası bugündən fəaliyyətə başlayıb. ATƏT-in Demokratik Təhsilatlar və İnsan Hüquqları Bürosunun müşahidəçiləri Azərbaycanda səfərdədir. Müşahidəçilərdən ibarət nümayəndə heyətinə Demokratik Təhsilatlar və İnsan Hüquqları Bürosunun seçki müşahidə missiyasının rəhbəri səfir Peter Tejli rəhbərlik edir. Səfərin məqsədi Demokratik Təhsilatlar və İnsan Hüquqları Bürosunun müşahidəçilərindən ibarət missiyasının fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərindəki rolu və planlaşdırılan fəaliyyəti ilə bağlı məlumat verməkdir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.